Uşaq yaşlarından hərbi sahəyə marağı böyük idi. Doğmalarına vətən torpaqlarını azad edəcəyinə söz vermişdi. Vədini də əməl etdi. Söhbət Yevlaq şəhər sakininin Ceyhun Savan oğlu Əyibovdan gedir. Bu gün doğmalarına onun 30-cu doğum gününü qeyd edirlər. Ceyhun Əyibov 1992-ci il avqustun 16-sında dünyaya göz açıb. Yevlaq şəhərdə 4 nömrəli tam orta məktəbdə təhsil alıb. 2007-2010-cu illərdə Cəmşid Naxtçıvansqadını hərbi liseydə. 2010-2014-cü illərdə isə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində mot atıcı ixtisası üzrə ali hərbi təhsil alıb. Alıb. Ceyhun Əyyubov silahlı qüvvələrin daşkəsən Tovuz rayonlarında yerləşən ən salih hərbi istilərində xidmət edib. Həm də bölük komandiri olub. Azərbaycan ordusunun baş leytenantı Vətən müharibəsində Murovdağ istiqamətində gedən döyüşlərdən qoşulub. Müharibənin ilk günlərində şəhidliyin zirvəsinə ucalsa da düşmənin xeyli sayda canlı qüvvəsini, texnikasını məhv edib. Şəhidin dünyaya gəldiyi gücə hazırda onun adını daşıyır. Qeyd edək ki, Ceyhun Əyyubov sentyabrın 27-sində Murovdağ döyüşləri zamanı şəhid olub. Nəişi 15 gün neytral ərazidə qalıb. Oktyabrın 11-də qarşı tərəfdən götürülərək ailəsinə təhvil verilib. Bu günlərim Ceyhunun 30 yaşlıqdı, yubiley yaşıdı. Doğum günlərinə çox önəm verirdi, amma hər doğum günündə evdə olmurdu. Bir dəfə 27 yaşında olub evdə. Həmişə işdə olurdu. Heç biz onun doğum günlərində yanımızda olmuy, fətin də yoxdu. Mən fəxr edirəm ki, mənim belə bir oğlum var. Vətən uğrunda, torpaq uğrunda canını qoydu. Mən bövladımı həmişə fəxr edəmişəm, cənnədə fəxr edirəm. Bu gün şəhid Əyübov Ceyhun Sabalon oğlunun doğum günüdür. 30 il bundan əncə bu evdə, bu ailədə, gözəl Ziyalı ailəsində, hərbçi ailəsində anadan olmuşdu. Ceyhun mən bir ziyalı kimi deyə bilərəm ki, bizim məktəbin məzunu idi. O 9-cu sinfdən kollecə girdi, hərbi kollecə, ali akademiyanı qutardı. Sonra mütəxəssis kimi, hərbiçi kimi vətənə xidmət etməyə başladı. Azərbaycan ordusunun baş leytenantı ölümündən sonra ölkə başçısının sərəncamına əsasən vətən uğrunda, igidliyə görə, Kəlbəcərin azad olunmasına görə medallarla və 3-cü dərəcə rəşadat ordeni ilə təltif edilib. Xanım Mirzəfərlilə Rahim İbrahimov oğlu Dünya TV